Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Ve salatu ve selamu ala şefil enbiyeyi vel mursalin. Ve la akibatu lil muttakin. Ve la udvana ila la zalimin. Rabbi şahli sadri. Ve yessirli emri. Ve ehlu rukdete min lisani. Yafkahu kavli ema ba'd. Mühterem Müslümanlar. İlk önce size selamlıyorum. Esselamu aleyküm ve rahmetullahi ve berekatuhu. Ama sonra... Bugünkü dersimiz inşallah İslam'dan önce cahiliye döneminde olan bazı müvehhidler, demeli tövhid ehli olan şəxslər var idi ki biz yani bu silsilə derslerimizdə həm çalışacağı İslam'dan önce olan dini vəziyyəti bəyan edəy bu dərslərdə həmçinin həmin müvəhhidlər, yəni tövhid əhli barədə müəyyən informasiya, müəyyən məlumat verir. Çünki bu barədə bildiyimə görə demək olar ki, heç bir Azərbaycan dilində belə deyə dərs yoxdur. Hər halda mən müşahidə eləməmişəm daha doğrusu. Yəni, bəllidir ki, Allah subhanahu taala insanları Yaradandan, Adəm əleyhissalamı yaradandan bəri öz dinini yeryüzünə nazil etmişdir və insan mükəlləf olduqdan bəri yeryüzündə din vardır, din mövcud olmuşdur və qiyamətə qədər din mövcud olacaqdır. Necə ki, bu bəllidir, həm Qurandan, həm Çinin sünnədən. Və bir şey də bəllidir ki, zaman zaman insanlar yollarını azmışlar və Allahın dinindən azmışlar, sapmışlar və xurafatlara, yabancı bütlərə, dinlərə, belə deyək, tapınmışlar və ya yönəlmişlər, istiqamətlənmişlər ki, bu da onların hidayətdən zəlalətə yönəlmələrinə və Allahın dinindən uzaqlaşmaqlarına səbəb olmuşdur ki, bu bəllidir, mərufdur. Və bunun ilk hadisəsi, belə demək mümkünsə, Nuh əleyhissalamın qövmündə olmuşdur, hansı ki, Allah subhanahu taala bizə bu barədə Nuh surəsində xəbər vermişdir ki, Allah subhanahu taala, yəni o dönəmdə Nuh əleyhissalamın vaxtında bəzi şəxslər vəfat etdikdən sonra, hansı ki, onlar əməl salih idilər, onlar doğru yolda idilər, onlar vəfat edəndən sonra qövmləri onları şişirtdi, onları Allaha şərik qoşdu və bu şəxslər, bu bütlər müəyyən qövmlərin nümayəndələri idi ki, Ərəbistan yarımadasında hətta belə deyək, onlar yəni mövcud idilər ki, bunlardan birincisi ki, adları keçən ki, Qurani Kərimdə Nuh surəsində onlardan birincisi Vəddir, yəni onun adı Vədd, iki D hərfi ilə Vədd, bu Bəni Kəlb qəbiləsinin bütü idi. Bəni Kəlb İbn Murra Dəvmətül Cəndəldə. Yəni Dəvmətül Cəndəl Ərəbistanın şimalında bir bölgədir və orada yerləşən bir büt idi ki, onun heykəlini, bütünü qoymuşlar. Onun adı Vədd idi. Hansı ki, Qurani Kərimdə də Nuh surəsi 22-ci ayədə, 23-cü ayədə adı keçir ki, ayəni mən sonra oxuyacağım. İlk öncə bütün bu hansı qəbilənin belə deyək, qəbilədə olduğunu bəyan edəndən sonra ayəni də bəyan edəcəm. Deməli, Vəd qəbiləsi, Vəd bütü Bəni Kəlb ibn Murrənin bütü idi, hansı ki, Dövmətül Cəndəldə idi. Suva adlı büt
Bəni Huzeyl qəbiləsinin hansı ki Rihat deyilən məkanda, Ərəbistanda Rihat deyilən məkanda yerləşən bir büt idi ki, onun adı Suva olaraq ayədə Suva olaraq keçmişdir. Ki, hansı ki o Rihat bölgəsi də Məkkədən 3 gecəlik, yəni 3 günlük yol uzaqlığında idi. Üçüncü büt hansı ki, Quran-ı Kerimdə adı qeyd olunur, Nuh Aleyhisselamın qövmündə, bu Yağus idi. Yağus hansı ki, Bəni Ənəam qəbiləsinin bütü idi. Hansı ki, Tay və Əhli Cərş adlı Yəmən bölgəsində yerləşən bir xalq idi ki, Yağus da onun bütü idi. Dördüncü bütlərdən, hansı ki, Nuh Aleyhisselamın dövründə qeyd olunur Quran-ı Kerimdə, Yauq adlı bütdür, hansı ki, o da Yəmən bölgəsində Bəni Xəyvan qəbiləsinin Həmədanilərin Bəni Xəyvan qəbiləsinin bütü idi və beşinci də Nasır adında bütü idi, hansı ki Zilkilə Əlhimyəri qəbiləsinin bütü idi. Hansı ki bunlar 5 qəbilə, 5 büt daha doğrusu 5 müxtəlif çeşidli Ərəbistanın çeşidli yerlərində yerləşən bütlər idi ki, bayaq dediyim ayədə hansı ki, Nuh surəsi 23-cü ayədə Allah subhanahu taala nə deyir? Deyir ki, və qalu lə təzurənnə əlihətəkum və lə təzurənnə vəddən və lə suvaən və lə yağusa və yağuqa və nəsra. Və onlar dedilər ki, bəs öz ilahlarınızı tərk etməyin və vəddi, suvaanı, yağusu, yağuqu və nəsrı tərk etməyin. Bax, belə bir istəkdə bulundular. Bunlar kimlər idi? Nuh Aleyhisselamın qövmündə olan, belə deyək, müşriklər, hansı ki Nuh Aleyhisselama qarşı idilər. Onlar Nuh Aleyhisselama tabi olmaq istəmədilər və öz tərəfdarlarına, ardıcılarına və s. belə bir xitabda bulundular ki, yəni öz ilahlarınızı tərk etməyin və 5 büt orada qeyd olunur adları ki, Vəd, Suva, Yağus, Yauq və Nasır, hansı ki, dediyim kimi, Nuh Aleyhisselamın dönəmində olan məşhur bütlər idi. Amma Məkkədə isə bəllidir ki, Nuh Aleyhisselamdan sonra, hətta misal üçün Nuh Aleyhisselamın gəlməsi ərəfəsində, Abdullah ibn Abbasdan gələn rəvayət deyilir ki, rəvayətdə deyilir ki, Nuh Aleyhisselam ilə Adəm Aleyhisselam ilə Nuh Aleyhisselam arasında 1000 il keçmişdir. 1000 il. 600 il ərzində 600 il, 6 əsr insanlar səhih dində idilər. Lakin 6 əsr Adəm Aleyhisselamdan sonra keçən sonra deyildi ki, bu bütlər insanlar başladılar bu bütlərə ki, bunlar insanlar olmuşlar, bu adları qeyd olunan bütlər, onlar vaxtı ilə əməli salih insanlar olmuşlar. Nə cür nə ki, indi Allaha şərik qoşanlar, həmin o obyektlər, həmin o pirlər və s. onlar bir çoxu ya insan olub, ki, o insanın qəbridir, ya da hansısa bir insanın, əməli salih insanın ora gəlib o dağda bir müddət olması ilə və ya bir ağacın kölgəsində gəlib, nə bilim, oturması ilə və s. və s. və s. çeşidli səbəblər üzündən bu cür insanlar onu bütləşdirərək bu hala gətirmişlər. Və
Bundan sonra bəllidir ki, İbrahim əleyhissalam, Allah subhanahu ta'ala İbrahim əleyhissalamı peyğəmbər olaraq ərəblərə göndərmişdir. Və İbrahim əleyhissalam nə zaman ki oğlu İsmail körpə olduğu zaman Həcər anası ilə, yəni İsmailin anası ilə birlikdə onu gətirib Məkkənin və ya Kəbənin özülü olan və sonradan zəmzəm suyu çıxan həmin o məkana qoyduqdan sonra, onları orada yerləşdirdikdən, onları orada qoyub getdikdən sonra, onlar orada yerləşirlər, bəlli bir düzən meydana gəlir, bəlli bir yaşayış məntəqəsi Məkkə halına gəlir və o zaman hətta hamı, belə demək mümkünsə, səhih doğru dində, İbrahim əleyhissalamın dinində olurlar. Ta ki Amr İbni Luhey adında bir nəfər, bir tacir, hansı ki Məkkədən Yəmənə və ya Məkkədən Şama ticarət kərvanların ilə gedib gəlirdi və ya mal daşıyırdı və s. ticarət ilə məşğul idi, tacir idi. O Şama gəldiyi zaman Şamda belə bir nəsranilər və s. qəbilələr var idi, hansı ki müşriklər var idi, hansı ki onların bütlərə ibadət etdiyini müşahidə edir və görür ki, hər kəsənin bir heykələ bənzər bir bütü vardır və öz ehtiyaclarını o bütlərdən istəyirlər. Və həmin adam, o Amr ibn Luhey, deməli, götürür, alır, satın alır bəzi bütləri, həmin heykəlcikləri və Məkkəyə karvanı ilə birlikdə gətirir və orada başlayır bunu yaymağa, belə demək mümkünsə, və ya satmağa. Və beləliklə Məkkədə, hansı ki Məkkə ta İbrahim əleyhissalamın zamanından tövhid dinində idi, haqq dində idi və bu cür şirk əqidəsi, Allaha şərik qoşma etiqadı yayılmağa başlayır. Və bir müddət keçəndən sonra artıq Kəbənin ətrafını və ya Kəbənin içini hətta bütlər əhatə edir və hətta Peyğəmbər sallallahu aleyhi ve sellem Peyğəmbər olaraq göndərilmə ərəfəsində və ya göndərildiyi zaman artıq Kəbənin civarında, Kəbənin yaxınlıqlarında çoxlu sayda bütlər və içərisində həmçinin çoxlu sayda bütlər ki, bəzi rəvayətlərdə hətta onların sayının 360-a çatdığı qeyd olunur. 360-a çatdığı qeyd olunur. Və beləliklə, Ərəb yarımadasında və ümumiyyətlə Məkkədə, ümumiyyətlə Ərəb yarımadasında və həmçinin deməli Məkkədə bu bütlər deməli yayılmağa başladı. Bax, bu cür Ərəb qəbilələri, Ərəblər ilk dəfə bütlər ilə, belə demək mümkünsə, tanış olublar. Həmçinin sonra Məkkədə Qureyşdən İsaf və Nailə adında iki gənc, hətta deməli Kəbənin içində zina edirlər və bu səbəbdən də onlar məsx edilirlər və daşa çevrilirlər. Necə ki, bu barədə Həzrəti Ayşədən radiyallahu anhu radiyallahu anha belə bir rəvayət gəlir ki, hansı ki İbni İshak Məğazi kitabında bəyan edir, həmçinin İbni Hişam da onu rəvayət etmişdir. Həsən bir isnad ilə rəvayətdə deyilir ki, deməli, Ayşədən rivayet edilmişdir. Qalət Ayşətə radiyallahu anhə mə zəlnə nəsməu ən isəfən və nailə kənə rəculən və mirətə min curhum
ehtese fil Kabe fe mesahumallah azze ve celle hecereyn. Ayşe radıyallahu anhadan rivayet edilmiştir ki deyir, biz Curhum kabilesinden bir kişi ve kadın olan İsaf ve Naile barədə eşitməyə davam edirik. Yəni bu belə deyək, hadisə barədə eşitməyə davam edirik ki, hansı ki Kəbənin daxilində, Kəbədə bir hadisə etdilər. Yəni bir xoşa gəlməz hadisə etdilər. Bundan da murad nədir? Zina etdilər. Hansı ki buna görə Allah Subhanahu taala onları məsx etdi, əzzə və cəllə onları daşa çevirdi. Hansı ki, dediyim kimi bu barədə İbni Hişamın sirasında və İbni İshaqın Əl-Məğazi adlı kitabında bu rəvayət Həsən hədis isnad olaraq rəvayət edilmişdir. Ki sonradan onları, yəni büt halında İsaf və Nailə ki Məkkədə həmin bütlər mövcud idi və bir növ ailə qurmaq istəyən cahiliyyə dönəmində, ailə qurmaq ərəfəsində olan kəslər gəlib belə demək mümkünsə onlardan bir şeylər istəyirdilər. Nəuzu billah, bax bu cür belə deyək, Ərəb cəmiyyətində, Ərəb yarımadasında bütlər yayılmağa başlamışdır. Bax belə həmçinin deməli Peyğəmbər sallallahu əleyhi və səlləmin gəlməsi ərəfəsində və ya peyğəmbərlik verilməsi ərəfəsində artıq Ərəb yarımadasında bir çox bütlər var idi. Hansı ki bir qisminin adı hətta Qurani Kərimdə də qeyd olunur ki, bunlar misal üçün Qureyş qəbiləsi və Bəni Kinanə qəbiləsinin bütü olan Əl-Uzza qəbiləsi idi. Hansı ki, deməli, Bəni Şeybə, Süleym qəbiləsindən Bəni Şeybə, hansı ki, o belə deyə də onlar yəni nəzarət edirdilər. Onlar bir növ onun hakimi idilər. Bax belə bir durum idi. Həmçinin Lat qəbi, hansı ki yenə də deyirəm ki, bunların ismi Qurani Kərimdə qeyd olunur. Həmçinin Lat qəbiləsi hansı ki Taifdə, Taif şəhərində idi və onun da deməli belə deyək, nəzarət edən Bəni Səqif, Taifdə böyük bir qəbilə olan Bəni Səqif qəbiləsinin nəzarəti altında olan, yəni onlar belə demək mümkünsə, o bütün ətrafında olan gəlib gedənlər və s. müəyyən nəzarət gerçəkləşdirirdilər və bundan da bəlli bir gəlir əldə edirdilər. Həmçinin Mənat qəbiləsi, Mənat bütü, hansı ki Aus və Xəzrəc qəbilələri nəzarət edirdilər. Hansı ki bunların, bax bu üç bütün adı Qurani Kərimdə keçir. Deməli Uzza, Əl-Uzza, Əllat, bir də Mənat. Bax bu üç bütün adı hansı ki deməli Nəcm surəsində 19-20-ci aylarda Allah Subhanahu taala nə deyir? Deyir ki: "Əfəraytumul Lat vəl Uzza və Manat əs-salisətəl uxra." Allah taala nə deyir? Deyir ki: "Bax, məgər ibadət etdiyiniz, yəni müşriklərə belə deyir, xitab edir. Məgər ibadət etdiyiniz Lat və Uzzanı görmədinizmi? Yəni nəyə qadir olduğunu, daha doğrusu nəyə qadir olmadığını görmədinizmi, bilmədinizmi, anlamadınızmı? Digər üçüncü büt olan Mənat da həmçinin." Bax, belə bir xitab Allah-u Teala müşriklərə
edir ki, yəni məgər onların qüdrətsizliyinə heç bir şeyə qadir olmadıqlarını görmədinizmi? Anlamadınızmı? Düşünmədinizmi? Bax, belə bir xitab edir bu müşriklərə. Bax, bu bütlər var idi, deməli, Allah Rəsulü sallallahu aleyhi ve sellemin gəlməsi ərəfəsində. Həmçinin, dediyim kimi, bu üç büt onların adı qeyd olunur Quranda. Həmçinin bəzi başqa bütlər var idi. Hansı ki, onların adları Quran-ı Kerimdə qeyd olunmur. Misal üçün, Zülxulsə adında büt var idi, hansı ki, Davus vəl və Xəşəm və Ceylə Buceylə qəbiləsinin bütləri idi. Zülxulsə ki, hətta Yəmən tərəfində Yəmən istiqamətində idi ki, ona həmin bütə Əl-Kəbətül Yəməniyyə, yəni Yəmənin Kəbəsi deyirdilər və Məkkəyə isə Məkkədəki, yəni Kəbəyə isə Əl-Kəbətü, yəni bunların deyimi ilə Əl-Kəbətü Şamiyyə, yəni Şamın Kəbəsi adlandırırdılar. Kəbəni başqa bir adla Şamın Kəbəsi adlanırdılar. Bir növ həmin bu büt olan, yəni Yəmən Kəbəsi adlanan Zülxulsə adlı bütdən bir növ fərqləndirmək üçün. Bax, belə adlandırırdılar. Həmçinin başqa bütlər var idi. Misal üçün, Fulus bütü var idi ki, hansı ki, Tay, Bəni Tay qəbiləsində olan bütüydü. Həmçinin Risam adlı büt var idi, hansı ki, Riyam adlı büt var idi, hansı ki, Himyər, Yəmən bölgəsində olan Himyər qəbiləsinin bütü idi. Həmçinin Rida adlı büt var idi ki, Bəni Rabiya İbni Kəb qəbiləsinin bütü idi. Həmçinin Zülkəbət adlı büt var idi, hansı ki, Bəni Bəkir və Bəni Təqlib adlı qəbilələrin istifadə etdiyi və ya nəzarət etdiyi bütlərdən idi. Və sairə başqa bütlər hansı ki mövcud idi o dönəmdə, hətta dediyim kimi Allah Rəsulü sallallahu aleyhi ve sellem gəlmə ərəfəsində hətta Kəbədə və ya Məkkədə çoxlu sayda bütlər mövcud idi ki ərəblər artıq o bütlərə tapınırdılar və ya o bütlərə ibadət edirdilər və Allahın dinindən uzaqlaşmışdılar. Hətta buna baxmayaraq İbrahim əleyhissalamın dini mövcud idi. Yəni ərəblər arasında İbrahim əleyhissalamın dinindən qalma bəzi ibadətlər icra edilirdi. Misal üçün həcc mərasimi keçirilirdi hər il və o dönəmdə belə bir adət var idi ki, hər il, yəni belə deyək, həcc mərasimi Zilhiccə ayında deyil, hər il, dədəsi, 2 il ard-arda bir ayda keçirilirdi. 2 il ard-arda, misal üçün, 2 il Ramazanda keçirilirdi, ondan sonra 2 il yəni həcc ibadəti, həcc mərasimi 2 il misal üçün Şəvvəl ayında keçirilirdi. Ondan sonra başqa ayda belə 2 il olmaq ilə həcc mərasimi o cür keçirilirdi. Qurban kəsmək var idi hansı ki İbrahim əleyhissalamın belə demək mümkünsə sünnətlərindən də və s. müəyyən başqa ibadətlər icra edilirdi. Ki hətta ərəblərin arasında dediyimiz kimi ki, dərsimizin mövzusu olan müvəhhidlər mövcud idi ki, düzdür, onlar barədə gələcək dərslərimizdə məlumat verməyə çalışacağım. Sadəcə bu dərsdə
onların bəzilərinin adlarını ki, onların ümumi sayı təxminən 30-a yaxın, 30-a yaxın idi. Bəziləri barədə müəyyən məlumatlar var, hətta hədislər rəvayət olunan, onlar barədə hədislər rəvayət olunan şəxslər vardır. Bəzilərinin isə yalnız adı məlumdur və məlumdur ki, misal üçün, bu şəxs, belə deyək, cahiliyyə dönəmində, yəni İslamdan öncə müvəhhid olan, əqidəsi salamat olan, tövhid əhli olan birisi idi. Ki bunlar, dediyim kimi, təxminən 30-a yaxın şəxslər idi. Bunlardan birincisi, misal üçün, Zeyd ibn Amr ibn Nufeyl Əl-Ədəvi, ondan sonra Vərəqə bin Nəufəl, hansı ki Vərəqə bin Nəufəl, hətta Allah Rəsulü sallallahu aleyhi ve sellem peyğəmbər olaraq birinci gəldiyi zaman və bu barədə Xədicə radiyallahu anxaya xəbər verdiyi zaman elə Xədicə radiyallahu anxa məhz əmisi Vərəqə bin Nəufəlin yanına gəlmişdir. Bax, bu Vərəqə bin Nəufəl həmin Vərəqə bin Nəufəldə, hətta ki Peyğəmbər sallallahu aleyhi ve sellem onun barədə cənnətdə olacağını xəbər vermişdir. Həmçinin Qus ibn-i Saidə, həmçinin Umeyyə ibn-i Əbi Salt, həmçinin Lubeyd ibn-i Rabiyyə Əl-Amiri, Əl-Kullabi, Əl-Cəfəri, həmçinin Ərbab ibn-i Riab, həmçinin şair Suveyd ibn-i Amir Əl-Mustalqi, həmçinin Əsəd Əbu Kərbəl Himyəri, həmçinin Vəki ibn-i Sələmə, ibn-i Zeyd, ibn-i Zuhayr Əl-İyadi, həmçinin Umeyr ibn-i Heyzəb Əl-Cühəni, həmçinin Ədi ibn-i Zeyd Əl-İbədi, həmçinin Əbu Qays Surra ibn-i Əbi Ənəs Əl-Buxari, həmçinin Sayf ibn-i Zi Yazun Əl-Himyəri, həmçinin Amir ibn-i Zorb Əl-Udvani, həmçinin şair Əbdül Tancə ibn-i Sələb ibn-i Burrə ibn-i Qudaa, həmçinin Əlaf ibn-i Şihabə Təmimi, həmçinin Multəntis ibn-i Umeyyə Əl-Kinani, həmçinin şair Zuhayr ibn-i Əbi Sələmə, həmçinin Xalid ibn-i Sinan ibn-i Qeysəl Rubəsi, həmçinin Abdullah Əl-Qudai, həmçinin Ubeyd ibn-i Əbrəs Əl-Əsədi, həmçinin Kəb ibn-i Lüey ibn-i Qalib Əl-Qurəşi, hansı ki Peyğəmbər sallallahu aleyhi ve sellemin əcdadlarından, yəni babalarından biri idi, Kəb ibn-i Lüey ibn-i Qalib, həmçinin Osman ibn-i Hüveyris, həmçinin Amr ibn-i Übsə Əs-Süləmi, həmçinin Əksəm ibn-i Sayfi ibn-i Rəbah, həmçinin Abdülmuttalib, hansı ki Peyğəmbər sallallahu aleyhi ve sellemin babası idi Abdülmuttalib. Bax, bu şəxslər İslamdan öncə olan cahiliyyə dönəmində yaşamış və haqq dində o dönəmdə ərəblərin arasında olan İbrahim əleyhissalamın tövhid dinində, hənif dinində olan şəxslər idi ki, bu dərsimizdə biz sadəcə ümumən şirkin Ərəbistan yarımadasında, ümumiyyətlə Ərəbistanda nə cür yayılması barədə, həmçinin Nuh əleyhissalamın qövmündə ümumiyyətlə şirkin nə cür yayılması, həmçinin deməli müvahid şəxslərin kimliyi barədə xəbər verdim ki, gələn dərsdə artıq təfsilatla bu şəxslər barədə bəziləri, təbii ki hamısı barədə yox, bir qisim xəbərlər, hədislər, varid olan hədislər barədə toxunacaq və bunlara bəyan edəcək. Və sonda uca Rəbbimiz Allah həmdə səna edirəm Peyğəmbərimiz Muhammed sallallahu aleyhi ve sellem, onun əhli beytinə, bütün sahabələrinə və gözəl biçimdə qiyamətə qədər onların yoluna tabi olanların üzərinə Allahın salavatı və salamı olsun. Əs-salamu aleykum.
və rəhmətullahi və bərəkətuh.